Tez-tez sizler için istedim təqdim edim neler gelip. Bax bu libasımız gelip gözleyenler, isteyenler buyurub gelip elde edə bilərsiniz. 3 rəngi ilə bu libas butikimizdə satışdadır. En sevilen libasımıza çevrilib. Bu dəfə gelip zebra, axqara, bej ve belə bir yaşıl gözəl bir rəngi. 42-50 ölçü aralığında. Daha sonra baxın bu libasımızı 8 Mart'ın en hit modeli oldu. Çox hanımlar istedi. Toylar açılır birazdan. Ramazandan sonraki toylar için de yine de podium toyları bəziyəcək. 3 rəngi ilə gəlib. Çox sevilən bir libasımızdır. 3 rəngi ilə gəlib. Daha sonra baxın belə bir model gəlib yeni. Sadə belə bir modelimiz var. Modellər çoxdur hanımlar bugün gəlib. Bax Verda'dan belə bir super bir çirni paltar gəlib. Fərqliliyi axtaranlar üçün gözəl bir seçimdir. Bu gözəl libasımızın göyü var idi, qarası da gəldi. Baxın, bu da belə bir super paltardır. Yeni gəlib. Bax, belə bir paltar. Yeni gəlib bu modellərimiz. Bax, bu da sevilənimizdir, bitmişdi, yenidən gəlib. 42-dən 52-yə qədər. Ay, maşallah, 42-dən 52-yə qədər 6 ölçü gəlib. Bax, bu da yeni gəlib. İndi açmışıq qutudan. Əziz yüzük göstərim sizə. Elə... Təbii haldır. Baxın xanımlar, mallar bugün gəlib elə ambardan sizlər üçün zala birbaşa çəkirəm. Görün nə gözəl mallar gəlib. Qarışıq bir canlıdır. Bax, bu da maraqlı bir kostümlü Troika üçlü dəst. Yaşıl kantına. Nə firmasıdır? Gemco. Hə, laf gözəl. Daha sonra bu kostyumumuz da gəldi yenə. Bitmişdi artıq. Neçənci dəfədir bilmirəm gəlir. Ondan sonra, hə, bu bizim favoritlərimiz gəlir. Baxın, ən sevilən kostyumlarımızdır bu. Neçinci dəfədir gəlir, satılır. Hamlar tərəfindən ən seviləndir. Baxın, bu da belə bir gözəl kostyumdur. Üçlülər bu da favoritlərdir, Safura demiş. Favorit kostyum. 42-dən 50-yə qədər pambıq kətan, əla kostyumdur, içində markası da var. Elə belə göstər, görəcəklər. Açmamışıq dostlar. Bunu istəyir. Safra xanım demək istəyir ki, içində çox qəşəng koftası var. Bax belə, yarpağlı. Ya da uşaq qırıq, bu da istəyir, qırıq. Deyirəm, tez olsun. Hə, xanımlar, baxın belə. Hə, indi bax, burada da qəşəng belə kofta gəlib. Hanımlar, çox qəşəng koftadır bu. Malinovi qaşlarla, bax belə Swarovski kristal qaşlarla, qarası da maraqlıdır. Əla koftadır, hə, gündəliyə də superdir, veçerniyə də çox qəşəng koftadır. Sveji, yadki, prəçləndir. Verdadandır, hə, 42-dən 50-yə qədər. Bə, bunlar da gəldi, istəyənlər, gözləyənlər. Bu gözəl pencəklər hər şeyin üstündən giyinməyə gəldi. Bu bizim birinci Bakıya səs salan, hit olan gözəl pencəyimizin bu dəfə daha fərqli rəngini və 50-56 ölçülərini, 42-48 ölçülərini də ikisini də gətirmişik. Bax, bunlar da gəldi.